أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم Bismillah, elhamdülillah ve salatu ve selamu ala Resulillah. Rabbi şrah li sadri ve yassir li emri ve ahlul uqdatan min lisani yefqahu qavli. İslamın böyle bir xüsusiyyəti var və həmçinin bu Peyğəmbər sallallahu aleyhi və səlləmin sünnətidir. Kasıbları sevmək. Düzdür, çətin bir sevgidir. Hamı dünyanı sevir, hamı gözəllikləri sevir, nə bilim insanlar şanı, şöhrəti, zəngin insanları, ondan sonra gözəl qızları və s. insana aşiq edən şeylər bunlardır. Kasıb insanı çox adam sevmir. Lakin İslam da çətin olan şeyə əmr edir. İslam çətin olan bir şeyə əmr edir. Xüsusən bu ayda. Düzdür, nə qədər İslamda yaxşı əməl varsa, onun ayı fərqi yoxdur. Misal üçün, İslamda doğru danışmaq fərzdir, həm də sünnətdir. Zamanı, məkanı yoxdur. Lakin Ramazan ayında ibadət daha əfsər olur. Eyni haram kimi, münkərlər kimi. Yalan danışmaq, söyüş söymək, qeybət eləmək həmişə haramdır. Lakin Ramazan ayında lap pisdir. Şeyxülislam ibn Teymiyyə Məcmul Fatava 25-ci cild 298-ci səhifədə deyir ki, İ'anətul füqara bi it'am fi şəhr Ramadan huvə min sünənil İslam. Deyir ki, Ramazan ayında fəqir insanlara yeməklə, təamlə kömək etmək, yardım etmək İslamın sünnətlərindəndir, şüarlarındandır, xüsusiyyətlərindəndir. Yəni, bu əməl İslamda yaxşı əməldir, lakin Ramazan ayında daha yaxşıdır. Necə ki, elm əhli deyir ki, Ramazanda bir təsbih, yəni Subhanallah demək, Ramazandan başqa vaxtda deyilən təsbihin minnə bərabərdir. Və İslam, Allah və Rəsulu öz kitabında və sünnətində fəqirləri, miskinləri sevməyə əmr edir. Niyə? Bu ilk öncə insanın nəfsinə ağır olan bir şey olduğuna görə İslam da insanın nəfsinə ağır gələn şeyləri əmr edir. İmtihan etməkdən ötürü insanı. Allah subhanahu wa ta'ala varlıları, zənginləri fəqirlərlə, fəqirləri də zənginlərdən imtihan edir. Bu Allah subhanahu wa ta'ala'nın imtihan vəsiləsidir. İmam Əhmədin Musnəddə rəvayət etdiyi bir hədisdə Əbu Zər Əl-Ğifari radiyallahu anhu deyir ki, Əmərəni Xalili sallallahu aleyhi və səlləm bi səbəə. Dostum, yəni Muhammed sallallahu aleyhi və səlləm, mənə 7 şeyə əmr etdi. Əmərəni bi hubbil məsəkin. Miskinləri sevməyə əmr etdi mənə. Və el-dunuvu minhum. Onlara yaxın olmağa əmr etdi. Və əmərəni ən ənzura ilə mən huvə duni və lə ənzura ilə mən huvə fəvqi. Və mənə əmr etdi ki, özündən aşağı olanlara bax, özündən yuxarı olanlara baxma. Və əmərəni ənəsilər rəhm və in ədbərət. Qohumluq əlaqələrini qorumağa əmr etdi. Qohumlar səndən üz çevirsə də. Və əmərəni ən lə yəsələ əhədən şeyən. Və mənə əmr etdi ki, heç kimdən heç nə istəmə. Və əmərəni ən əqulə bil haqqı və in kənə murran. Və mənə əmr etdi ki, haqq olan sözüdür. Nə qədər acı olsa da, haqq olan sözüdür. Və əmərəni ən lə əxafə filləhi ləvmətə ləim. Və mənə əmr etdi ki, Allah üçün heç bir qınayanın qınamasından qorxma. Və əmərəni ən əksərə min qavli lə havlə və lə quvvətə illə billəh. Və mənə əmr etdi ki, lə havlə və lə quvvətə illə billəh sözünü, zikrini çox etkinər. Fəinnəhunna min kənzi təhtəl ərş. O söz, o zikir ərşin altındakı xəzinədəndir. Peyğəmbər sallallahu aleyhi ve səlləm Əbu Zərə əmr etdiyi 7 əmr. Və bu 7 əmrin birinci əmrdə Əbu Zər radiyallahu anhu deyir ki, əmərəni bi hubbil məsəkin. Mənə miskinləri sevməyə əmr etdi. Hikməti nədir? Səbəbi nədir? Niyə Allah və Rəsulu fəqirləri, miskinləri sevməyə əmr edir? İbn Rəcəb Əl-Həmbəli Əl-Cəmiül Muntaxab kitabında deyir ki, Hubbul məsəkin aslul hub fillah.
Miskinləri sevmək Allah üçün sevməyin əslidir. لِأَنَّ الْمَسَاكِينَ لَيْسَ عِنْدَهُمْ مِنَ الدُّنْيَا مَا يُوجِبُ مَحَبَّتَهُم. Çünki miskinlərdə dünyadan heç nə yoxdur ki, o dünya səbəbi ilə onları sevəsən. فَلَا يُحَبَّوْنَ إِلَّا لِلَّهِ عَزَّ وَجَلَّ. Miskin yalnız Allah üçün sevilər. Hikməti budur. Yəni, zəngin insanı birisi sevəndə normal düşünülə bilər ki, zəngindir, var-dövlətinə görə sevir. Ancaq fəqiri sevəndə bu onu göstərir ki, bu səmimi sevgidir. Çünki ondan dünyalıq bir tamahı, məqsədi, istəyi yoxdur. Bu, İslamın xüsusiyyətlərindəndir. Fəqirləri, miskinləri sevmək. Peyğəmbər sallallahu aleyhi ve sellem Tirmizinin rəvayət etdiyi hədisdə belə bir dua edir. Deyir ki, Allahümmə əhyini miskinən. Allah Resulü aleyhissalatu vesselam Allah'a dua edir ki, Allahümmə əhyini miskinən. Məni miskin olaraq yaşat. Və əmitni miskinən. Məni miskin olaraq öldür. Və əhşurni fi zümrətil məsakin yevməl qiyamə. Qiyamət günü məni miskinlərin zümrəsində həşr et. Allah Resulü aleyhissalatu vesselam Allah subhanahu wa ta'alədən zənginlik var-dövlət istəməyib. Ümumən bütün Rəsulların, nəbilərin qissələrinə baxsaq Quran-ı Kərimdə əksəriyyəti miskin insan olub. Öz əlinin zəhməti ilə qazanan. Musa aleyhissalam kimi çobanlıq edən, Zəkəriyyə aleyhissalam kimi dülgərlik edən və yaxud da Peyğəmbər sallallahu aleyhi ve sellem kimi Peyğəmbərlikdən öncə Qureyşin qoyununu otarırdı. Az Rəsul nəbi, istisna. Süleyman, Davud aleyhissalam kimi Allah subhanahu ta'ala sultanlıq verib, səltənət verib, bütün dünyanın hökmranlığını verib. Lakin rəsulların, nəbilərin çoxsu miskin insan olublar. Səbəb odur ki, miskin insan Allahla münasibətdə qiyamət günü hesabı tez olan insandır. Hesab verəcəyi şey azdır. Və Peyğəmbər sallallahu aleyhi ve sellem hədisdə deyir ki, qiyamət günü miskinlər zənginlərdən 40 il öncə girəcəklər cənnətə və yenə Buxari və Müslimdə keçən hədisdə Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, İttəla'tu fil cənnə fəraitu əksərə əhlihəl füqara. Cənnət mənə göstərildi, əhlinin əksəriyyəti fəqirlər idi. Demək ki, yenə Allah Resulü aleyhissalatu vesselam deyir ki, İmam Əhmədin və Tirmizinin rəvayət etdiyi hədisdə Allah subhanahu və teala'ya dua edərək deyir ki, Allahümmə inni əs'əlükə fi'ləl xeyrat. Allahım səndən xeyirli işlər etməyi istəyirəm. Yəni, xeyirli işlər edim. Və tərkül münkərat. Münkər işlərin tərk edilməsini səndən istəyirəm. Və hubbul məsakin. Və miskinləri sevməyi səndən istəyirəm. Allah Resulü aleyhissalatu vesselam Allah subhanahu wa ta'ala'ya dua edib ki, mən səndən miskinlərin sevgisini istəyirəm. Bu, İslamın xüsusiyyətlərindən, Allah subhanahu wa ta'ala'nın dinindən olan bir şeydir. Və bu, Peyğəmbər sallallahu aleyhi ve sellemin sünnətidir. Lakin insanların çoxsu belə deyil. Bu, əmri yerinə qoya bilmir. İnsanlara namaz desən gündə 5 vaxt qılır, Ramazanda oruç tutmaq tutsun. Sonra həcc cümrə etsin. Və s. və ilaxır. O qədər İslamın vacibləri var ki, insanlar onları edirlər rahatlıqla. Lakin bu da İslamdan olan bir əmirdir. İnsanların çoxsu bunu edə bilmir. İnsanın nəfsinə xoş gələn şey deyil. İnsanlar, fəqir insanları sevmirlər. Fəqir insanları yük bilirlər. Fəqir insanlardan utanırlar. Və s. və ilaxır. Bu, insan xislətidir. Ancaq müsəlman xisləti deyil. Peyğəmbər sallallahu aleyhi ve sellemin xisləti, əxlaqı, sünnəti, ədəbi deyil. Sələf, əshab və 3 xeyirli nəslin insanı Peyğəmbər sallallahu aleyhi ve sellemdən bunu öyrəniblər, əməl ediblər. İbn Ömər Buxari və Müslimin rəvayət etdiyi əsərdə deyir ki, Kənə Abdullah ibn Ömər radiyallahu anhumə. Abdullah ibn Ömər radiyallahu anhumə kənə lə yə'kulu həttə yu'tə bimiskin yə'kul məhu. İbn Ömər
radiyallahu anhuma heç vaxt yeməyini yemirdi. Ta o vaxta qədər ki, bir miskin tapılsın, gəlsin, yalnız bir miskin olanda yirdi yeməyini, miskin olmayanda yemirdi. Və kənə Sufyan-ı Savri, rahiməhullah, Sufyan-ı Savri, rahiməhullah, böyük hədis imamı, kənə yuəzzimul məsəkin, miskinləri təzim edirdi. Yəni, miskinləri, fəqir insanları hörmətli tuturdu. Və yəcuffu əhləd dünya, dünya əhli olan insanlardan, zəngin insanlardan uzaq olurdu. Fəkənəl füqara fi məclisihi humul əğniyyə vəl-əğniyyə humul füqara. Sufyan-ı Savrinin məclisində, yəni elm, hədis məclisində fəqirlər zənginlər olurdular, zənginlər də fəqirlər olurdu. Yəni, fəqirləri zənginlərin yerinə qoyurdu, zənginləri isə fəqirlərin yerinə qoyurdu. Qalə Cabir bin Zeyd radiyallahu anhu, Cabir bin Zeyd radiyallahu anhu deyir ki, لِأَنْ أَتَسَدَّقَ بِدِرْهَمٍ عَلَى يَتِيمٍ أَوْ مِسْكِينٍ أَحَبَّ إِلَيَّ مِنْ حُجَّةِ بَعْدَ حُجَّةِ الْإِسْلَامِ. Deyir ki, yetimə, miskinə verəcəyim sədəqə bir dəfə həcc etdikdən sonra yenə həcc etməkdən mənim üçün daha xeyirli və əfsəldir. Yəni, bir həccə əda etmişəm, fərzi yerinə getirmişəm, ondan sonra qazandığım pulla gedib ikinci səfər, üçüncü səfər həcc etməkdənsə, o pulu yetimə və yaxud da miskinə, fəqirə xərcləmək, sədəq etmək mənim üçün daha xeyirlidir. Sahabənin sözüdür bu. Cabir bin Zeyd radiyallahu anh. Bu, İslamın xüsusiyyətidir. İnsanlarda, toplumlarda, cəmaatlarda mudayya yox şəklində olsa da belə, lakin İslamda bu belədir. Ancaq müasir insanlarda belədir, din yaşayan insanlarda. Baxırsan, hamı özünə bərabər insan tapır, ondan oturub durur. 5 dənə varlı bir oturur. Onlardan bir aşağı olan 5-10 nəfər, onlar özünə bir qrup düzəldir. Düzdür, bayramda, yazsa, toyda da gəlirlər bir araya. Belə ancaq gündəlik yaşayışda belədir, yəni belə olurlar. Allah fəqirlər də olan da qrup olur. Ancaq əsas belə deyildi. Peyğəmbər sallallahu aleyhi ve sellem belə deyildi. İslamda bu iş belədir. Allah subhanahu wa ta'ala ayətdə dediyi kimi kasıbçılıqla, xəstəliklə, acılıqla imtihan edir. Və bəzən birinə verir, birindən alır. Birini zənginliklə imtihan edir, keçə bilmir. Birisini fəqirliklə imtihan edir, keçə bilmir. Fəqirdən səbir tələb edilir. Zəngindən şükür tələb edir şəriət. Yoxsa başqa bir mənası yoxdur ki, Allah istədiyinə rızqı hesabsız verir, istədiyindən də alır. Lakin fəqirlik verdikdə imtihan edir. İffətini qoruyacaq, gedib ondan bundan nə istəyəcək, səbirli olacaq və yaxud da birisinə çoxlu var dövlət verəndə Allah subhanahu ta'ala onun üçün verir ki, şükür edəcək, Allah üçün xərcləyəcək. Başqa bir bunun məqsədi yoxdur ki. Allah təbaraka və teala tərbiyələndirir. Birini zənginliklə, birini fəqirliklə. Başqa bir mənası yoxdur. Və bu ümmətin belə bir xüsusiyyəti var ki, bu ümmətin izzəti, bu ümmətin qələbəsi kafirlərlə üzbəüz olduqda fəqirlərin duasına bağlıdır. Peyğəmbər sallallahu aleyhi ve sellem döyüşlərin birində çoxlu qənimət götürür müşriklərdən və qənimətlər döyüşdən sonra bölünür. Allah Resulü bölür qənimətləri. Və həmən döyüşdə də ən çox cəngavərlik edən, ən çox müşrik öldürən Sad bin Əbu Vakkas idi. Sad bin Əbu Vakkas çox güclü insan olub. Döyüşçü olub, sərkərdə olub. O döyüşdə olanlar deyirlər ki, ha tərəfə baxırdın, orada görürdün. Yəni, müşriklərlə döyüşəndə sağdan baxırdın, girirdi, gedirdi, qoşunun sol başından çıxırdı. Oradan girirdi, buradan çıxırdı. Və qabağına çıxanda öldürürdü. Kənardan baxanlar da belə nəticə çıxardırdılar ki, bu döyüşü elə bu həll eləyib, bu adam bu eləyib hər şeyi. Döyüşdə qələbə qazanmağın səbəbi budur, bu eləyib. Cəngavər insan idi. Və o sədəqəni, qəniməti bölən vaxtı Sad bin Əbu Vakkas da baxır. Təbii ki, kim çox döyüşüb o haqq edir də qənimətdən çox. Peyğəmbər sallallahu aleyhi ve sellem bölən vaxtı baxır Sad bin Əbu Vakkasın sifətinə, üzünə. Deyir ki, ey Sad,
Həl tunsaruna və turzaquna illə biduafaikum. Deyir ki, siz döyüşdə qələbəni və rızqı, qəniməti yəni, zəiflərinizə görə qazanırsınız. Nədir bunun mənası? Yəni, sən güclüsən, lakin orada o döyüş meydanında qazandığın qələbə zəiflərin, fəqirlərin, miskinlərin dualarıdır. Yəni, sən güclü olsan da, bu döyüşü sən həll etsən də belə, həm də ondan sual verir. Kasıblara paylayaq. Yəni, niyə edirsən dünya malını? Paylayaq kasıblara. Bunu soruşur. Burada nə var? Burada bu Peyğəmbər sallallahu əleyhi və səlləmin kəlamında olan hikmət odur ki, ümmətin güclüsü zəifinə görə qələbə qazanır. Ümmətin izzəti o fəqirin, miskinin, zəifin, xəstənin o duası ilandır. Yəni, bu ümmətin fəqiri, miskini də nədir? Önəmli bir ümmətin bir hissəsidir. Bu Peyğəmbər sallallahu əleyhi və səlləmin sünnətidir. Allah subhanahu və teala'nın şəriətidir. Fəqirləri, miskinləri sevmək, onlardan qaçmamaq, fəqirlərə, miskinlərə kömək eləmək. Varın, dövlətin varsa, Allah səni imtihan edir, nəyin varsa. Əgər onu fəqirlə bölüşmürsənsə, onun sənə xeyri yoxdur. Əgər fəqirlərdən qaçırsansa, Allahın və Rəsulunun əmr etdiyi xeyirli bir şeydən qaçırsan. Və bu İslam ümmətinin, müsəlman cəmaatının, İslam dəvətinin olmazsa olmazıdır. Bu həmişə belə olmalıdır. İnsanlar fəqirlərə kömək etməlidir, miskinlərə kömək etməlidir, müsəlmanlar onlara yardım etməlidir. Qaçmamalıdır onlardan. Bu bizim dinimizin, Allah və Rəsulunun bizə əmridir. Fəqirləri sevmək. Subhanakallahumma bihamdik, əşhədu an la ilahe illə əntə estəğfiruka və etûbu ileyk.